Salam, Başıma Derin Təhsil Kompleksinin tarix müəllimi Hamlet Əliyev. Əziz dinləyicilər, yadınızdadırsa, ötən dərsimizdə biz qədim Misirə səyahətə başlamışdıq. Biz qədim Misirin idarə olunması haqqında, ictimai-iqtisadi vəziyyət haqqında, hərb tarixi haqqında araşdırma apardıq. Bugün biz yenə də qədim Misirə səyahətimizi davam edirik. Bugünkü mövzumuz isə qədim Misirdə mədəniyyət mövzusudur. Beləliklə, qədim Misirdə mədəniyyət. Maraqlıdır ki, qədim Misirdə bütün qədim şərq ölkələrində olduğu kimi mədəniyyətin heç bir sahəsi dindən ayrı şəkildə yaranmırdı. Qədim Misirlilər təbiət hadisələrinin səbəblərini bilmir. Onun tanrılar, ilahilər tərəfindən idarə olunduğuna inanırdılar. Onların dünya görüşünün əsasını din təşkil edirdi. Misirlilər Fironun şəxsiyyətini ilahiləşdirmişdilər. Firona kainatın tanrısı kimi sitayiş və ibadət edirdilər. Onların çox saylı tanrıları həyatın müxtəlif məqamlarını tənzimləyirdi. Nağıllarda Allah və Fironların qüdrətinin sarsılmaz olması ideyası əks olunmuş, əyyanların zalimlığı və qəddarlığı təsvir edilirdi. Qədim Misirlilər çox tanrılı dinə eytiqad edirdilər. Onlar günəşə, aya, Nil çayına, heyvanlara və müxtəlif əşyalara sitayiş edirdilər. Tanrıların hökumdarı və Fironun havadarı hesab edilən Amun baş tanrı sayılırdı. Tanrılar heyvan yaxud quş başlı insan görkəmində təsvir olunurdu. Qədim Misirdə Fironların hakimiyyəti ilahiləşdirilirdi. Qədim Misir Fironlarının qeyri-adi qüvvəyə malik olduğunu sübut etmək üçün onun şərəfinə əzəmətli memarlıq abidələri, ehramlar, piramidalar inşa olunurdu. Qədim Misirdə inşa edilmiş və yaşı 5000 ildən çox olan bu abidələr müasir dövrümüzə qədər gəlib çatmışdır. İlk piramida Firon Djoserə məxsus idi. Onun hündürlüyü 60 metrdir. Ən hündür piramida isə Firon Xeyopsun şərəfinə inşa edilmişdi. Bu piramidanın hündürlüyü 147 metrdir. Misir piramidalarının daşları yüngül əhəng daşlarından yonulurdu. Ona görə də onları yüksəkliklərə qaldırmaq nisbətən asan idi. Piramidalara yanaşı, burada qayadan yonulmuş 20 metr hündürlüyündə olan insan başlı, aslan bədənli, nəhəng, sfinx heykəli də indiyədək qalmışdır. Qədim Misirlilər sfinxi dəhşətlər atası adlandırırdılar. Maraqlıdır ki, hələ qədim dövrdə Misir piramidaları qarətlərə məruz qalırdı. Bu səbəbdən, eramızdan əvvəl 2-ci minillikdə Firon 1-ci Tutmosdan başlayaraq artıq Fironları piramidalarda deyil, gizli sərdabələrdə dəfin etməyə başladılar. Eramızdan əvvəl 4-cü minilliyin sonunda qədim Misir yazısı meydana gəldi. Bu, şəkli yazı idi. Sonralar Misirdə heroqliflər yarandı. Heroqlifləri müqəddəs işarələr adlandırırdılar. İşarələrin sayı 700-750-yə çatırdı. Heroqliflər daş, ağac, dəri, papirus lövhələri üzərində yazılırdı. Qədim Misirlilərin şifahi xalq yaradıcılığında əfsanələr mühüm yer tutur. Əfsanələr qədim Misirlilərin həyatı və məişətindən bəhs edir. Tanrı və Fironların qüdrətinin sarsılmaz olduğunu təbliğ edirdi. Qədim Misirdə dünyanın yaranması haqqında əfsanə də yaranmışdı. Əfsanəyə görə dünyanı günəş tanrısı Ra yaratmışdı. Əfsanəyə görə səmanı, yeri, bitki və heyvanları da Ra yaratmışdı. Misir incəsənəti əsasən Firon hakimiyyətinin möhkəmləndirilməsinə xidmət edirdi. Tanrıların və Fironların şərəfinə əzəmətli məbədlər, saraylar, piramidalar tikilir, heykəllər yaradılırdı. Məbədlərin divarında ilahiləşdirilmiş Fironların həyatı və göstərdikləri qəhrəmanlıqlar təsvir olunurdu. Misirlilər qayanı çapıb sərdabələr də düzəldirdilər. Bu sərdabələr çoxsaylı otaqlardan ibarət olurdu. Orada tanrıları və Fironları əks etdirən müxtəlif abidələr qoyulurdu. Bu cəhətdən Firon Tutanxamonun sərdabəsi öz zənginliyi ilə seçilir. Qədim Misirdə elm də yüksək səviyyədə inkişaf etmişdi. Misirlilər hesab və həndəsə sahəsində biliklərə malik idilər. Piramidaları yalnız dəqiq riyazi hesablamalar nəticəsində inşa etmək mümkün idi. Misirlilər onluq hesablama sistemli 1,
10, 100, 1000, 10000, 100000'i yaratmışdılar. Hətta milyonu bildirən işarə də var idi. Bu işarə təəccübdən əllərini yuxarı qaldırmış insan təsviri şəklində verilirdi. Misirlilər düz bucağın, üç bucağın, trapesiya və dairənin sahəsini də hesablaya bilirdilər. Qədim Misirlilər günəşin tutulmasını əvvəlcədən müəyyən edə bilirdilər. Maraqlıdır ki, qədim Misir alimləri ulduzu planetdən fərqləndirə bilirdilər. Onlar hətta ulduzlu göyün xəritəsini çəkə bilirdilər. Misirlilər günəş və su saatını da ixtira etmişdilər. Misir kahinləri müəyyən etmişdilər ki, Sirus, yəni Zöhrə ulduzunun 70 gün yoxa çıxmasından sonra yenidən görünməsi Nil çayında daşqınların başlanması eyni vaxtda təsadüf edir. Bu səbəbdən Sirus ulduzunun yoxa çıxması Misirdə yeni ilin başlanğıcı hesab edilirdi. Bu müşahidələrdən sonra səma cisimlərini öyrənən elm, astronomiya yarandı. Dünyada ilk günəş təqvimini də Misir kahinləri tərtib etmişdilər. 365 gündən ibarət olan bu təqvim hər 4 ildən bir 366 gün olurdu. İl 4 fəslə və 12 aya bölünürdü. Aylar sutqalardan ibarət idi. Ay 30 gün, bir sutqa isə gecə və gündüzlə birlikdə 24 saat təşkil edilirdi. Təqvimdə artıq qalan 5 gündə isə Misirlilər tanrıların şərəfinə bayramlar keçirirdilər. Sonralar Misirlilərin təcrübəsindən bəhrənilən Yunan-Roma mədəniyyəti qərb sivilizasiyasını zənginləşdirmişdilər. Misirdə təbabət də inkişaf etmişdi. Diş, göz və başqa xəstəliklər müalicə olunurdu. Xəstələr üzərində sadə cərrahi əməliyyatları da aparılırdı. Beləliklə, dünya mədəniyyətinin zənginləşdirilməsində qədim Misirlilərin ixtira və kəşfləri həll edici rola malik oldu. Ən maraqlısı odur ki, qədim Misirlilərin bu ixtira və kəşflərinin əksəriyyəti hətta müasir dövrdə istifadə olunmaqdadır. Dünyanın bir çox ölkələrində, o cümlədən Azərbaycanımızda. Bəs bu, dünya mədəniyyətinin inkişafında həll edici rol oynanmış bu ixtira və kəşflər hansılardır? Bir az düşünün. Video dərsimizi yada salmağa çalışın və siz asanlıqla bu sualların cavablarını tapacaqsınız. Bizim qədim şərqə olan səyahətimiz isə davam edir. Hələlik.